Salam, hər vaxtınız xeyirli olsun. ARB-nin efirində vaxt xəbərindir. Studiyada Vüsalə Cəmaldır. Dünyadan və ölkədən ən son xəbərlərlə qarşınızdayıq. Əvvəlcə anonsu diqqətinizə çatırım, daha sonra təfərrüatlarını. Bakının məşhur Ququşları fəvvarəsi yenidən bərpa edildi. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva kompleksin açılışında iştirak elədilər. Avropa İttifaqı Birləşmiş Ştatlara dərhal cavab verəcək. Trampın açıqlamasına köhnə qitədən sərt reaksiya. Lənkəranda 5 baldan güclü zəlzələ oldu. Hadisənin təfərrüatları ARB xəbərdə. Az yaşlı qızlara hücum eləyən manyak saxlanıldı. Qadınlara hücum edib çantalarını uğurlayan şəxs indirildi. Bakının bankomat dərdi. Sərnişinlər əlində pul avtobus dolandıran səbəbləri ARB xəbər araşdırdı. Qoruq ərazisinə əkənlər ceyranların həyatına təhlükə yaradırlar. Nazirliyi internet məkanında yayılan bu iddianı araşdırdı. Nəticələr birazdan. Roma küçələrinə su səpən, Kolizeyin qarşısındakıları heyrətə gətirən azərbaycanlı cütlük. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Prezident İlham Əliyev, Elmar Vəliyevin Gəncə İcra Hakimiyyətinin başçısı vəzifəsindən azad edilməsi barədə sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Niyazi Bayramov, Mingəçevir İcra Hakimiyyətinin başçısı vəzifəsindən azad edilərək Gəncənin icra başçısı vəzifəsinə təyin edilib. Prezident İlham Əliyevin digər sərəncamları ilə Vaqif Həsənov, Ağdam rayon icra hakimiyyətinin başçısı İbrahim Mustafayev isə Qədəbəy rayon icra hakimiyyətinin başçısı vəzifəsinə təyin edilib. Dövlət başçısı Lənkəran-Lerik avtomobil yolunun yenidən qurulmasıyla bağlı tədbirlər haqqında da sərəncam imzalayıb. Bu məqsədlə prezidentin ehtiyat fondundan avtomobil yolları dövlət agentliyinə ilkin olaraq 5 milyon manat ayrılıb. Bakı bulvarının tarixi rəmzlərindən biri olan və yenidən bərpa edilən Ququşlar fəvvarə kompleksinin açılışı olub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva mərasimdə iştirak ediblər. Layihə çərçivəsində ərazidə hovuz inşa edilib, 16 fəvvarə dirəyi qurulub, təbii daşlar üzərində 7 Ququşu heykəli hazırlanıb. Ququşları ötən əsrin 60-cı illərində olduğu kimi hər biri fərqli ölçüdə və fərqli hərəkəti təsvir edərkən hazırlanıb. Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Heydər Əliyev fondunun təşəbbüsü ilə yaradılan Bakı Kitab Mərkəzinin açılışında da iştirak ediblər. Burada müxtəlif dillərdə və janrlarda 10 mindən çox adda kitab təqdim olunacaq. Mərkəzdə quraşdırılan monitorlarda yeni kitablar haqqında məlumatlar veriləcək. Ülkə başçısı burada Nizami Gəncəvinin 1941-ci ildə nəşr olunan İskəndərnamə əsəri və Dubrovinin 1866-cı ildə çap edilən Zaqafqaziya adlı tarix əsərinin siqnal nüsxələrinə baxıb. Türkiyə Böyük Millət Məclisinin sədri Binəli Yıldırım Azərbaycana səfər eləyəcək. Bu barədə Türkiyə Parlamenti məlumat yayıb. İki günlük səfər zamanı parlament sədrinin Bakıda bir sıra görüşləri planlaşdırılır. Bu, Binəli Yıldırımın parlament sədri kimi Azərbaycana ilk səfər olacaq. Davam eləyək. Avropa İttifaqı Donald Trumpa göz dağı verib. Birləşmiş Ştatlar Avropadan gələn məhsullara əlavə vergi tətbiq edərsə, İttifaq buna dərhal cavab verəcək. Avropa Komissiyasının sözcüsü Daniel Rosario bu açıqlamayla çıxış eləyib. Donald Trump bir neçə gün öncə Avropa İttifaqında istehsal olunan avtomobillərə tətbiq olunan gömrük rüsumlarının artırılacağını bildirmişdi. Birləşmiş Ştatlar hazırda Rusiya, İran, Çin və Türkiyəyə müxtəlif iqtisadi sanksiyalar tətbiq eləyir. Yenidən ölkədən xəbərlərimiz var. Lerikdə 5.1 magnitudalı zəlzələ qeyd alınıb. Respublika Seismoloji Xidmət Mərkəzindən verilən məlumata görə təkanlar yerli vaxtla saat 16:57-də qeyd alınıb. Dərinliyi 15 kilometr olan zəlzələ episentrdə 5 baldan çox, yaxın yaşayış məntəqələrində isə 4-3 bala qədər hiss olunub. Təxminən 4 dəqiqədən sonra isə Lerik ərazisində daha bir zəlzələ olub. Zəlzələ episentrdə 4 bala yaxın yaşayış məntəqələrində 3 bala qədər hiss olunub.
Elə əməkdaşlarımız bu barədə sujet hazırlayıblar, indi diqqətinizə çatdırırıq. Güclü təkanlar Lənkəranda hündür mərtəbəli binalarda yaşayan sakinlər arasında ciddi çaşqınlıq yaradıb. Sakinlər evlərdə girməkdən qorxurlar. Güclü yeraltı təkanlar nəticəsində şəhərin müxtəlif yerlərində hündür mərtəbəli yaşayış binalarının çöl və içəri divarlarında çatlar əmələ gəlib. Sakinlər zəlzələnin yenidən baş verəcəyindən qorxaraq, yaşadıqları binaların qarşısında toplaşıb evlərinə girməyə ehtiyat edirlər. Zəlzələ vaxtı biz evdə oturmuşduq. Gözlənilməz vaxtı bir dəfəlik baş verdi. Biz sözün düzü gözləmirdik. Belə bir zəlzələ, bu vəziyyətdə olan zəlzələ biz görməmişdik. Yəni, elə bir ki, torpağı qaldırırlar, çırpdılar, bıraxdılar aşağı, belə bir vəziyyətdə. Birdən gördüm, balaca-balaca nəyəsə tərpənir, inanmadım. Elə bildim, maşın gəlir, evə təsir eləyir də. Vay, birdən başladı, vay, çığırdım, özümü itirdim, az qal ürəyim sadım geçsin. Evdə oturmuşdur, zəlzələ baş verdi, heç bilmədim necə düşdü aşağı. Binadır, qardaş, bu vəziyyətdədir. Armaturlar hamı çıxıb çıxıb da, hamı qazalı vəziyyətdədir bir dəqiqə armaturlar. Lənkəran Seysmoloji İdarəsindən bildirilir ki, zəlzələ Cənub bölgəsində son illərin ən güclü seysmik hadisəsidir. Saat 16:57-də yerli vaxtla yəni seysmik təkanlar baş verdi. Bu, Lerik ərazisinə düşür. Daha dəqiq desək, bu Lənkəranla Lerik rayonları sərhədi ərazisindədir. Belə bir manitudası 5-dən yuxarı olan zəlzələlərin yəni demək olar ki 8-9-10 ildən bir təkrar ehtimalı var. Hal-hazırda günəş aktivliyinin aşağı periodudur və nəzəri və praktiki cəhətdən bu yəni identifikasiya etdikdə görürük ki burada uyğunlaşma var. Lənkəran ərazisində baş vermiş zəlzələdən sonra episentrə yaxın ərazilərdə daha bir neçə 3-3.5 bala qədər olan aftershocklar hiss olunub. Eyüb Məmmədov, Elviz Nəsirli, Lənkəran. Yenə manyak xəbəri. Bakıda az yaşlı qızlara qarşı seksual, xarakterli zorakılıq hərəkətləri eləyən şəxs saxlanılıb. Maraqlısı odur ki, həmin şəxsi polis soyğunçuluq əməlinə görə saxlayıb. Sonradan ortaya çıxanlar isə əməlli başlı tükürpədicidir. Bakıda az yaşlı qızlara qarşı seksual xarakterli zorakılıq hərəkətləri edən manyak saxlanılıb. Xətai rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri tədbirlər nəticəsində məlum olub ki, Amil Paşayev ötən il 4 az yaşlı qıza qarşı seksual xarakterli hərəkətlərə yol verib. Əsas hədəfi 10-15 yaşlı qızlar olan manyak onları izləyərək binaların arasında və ya blokların girişində də hücum edib. Qadın çıxıb qabağıma, çantasını əlindən alıb. İçindən pul götürüb qaçmışam. Sumkanın içini açdım, sumkadan pulu götürdüm 120 manat. Pulu götürdüm, sumkanı qoydum qaçdı. Bir qadının da sumkasını götürmüşəm. İçindən içindən çıxmayıb yandırmışam. Soyğunçulardan başqa az yaşlı qızlara bloklarda hücum eləmişəm. Yaxınlaşmışam, əl atmışam, səslər gəlib qaçmışam, qorxmuşam. Amma bu şəxsi polis soyğunçuluq faktının araşdırılması zamanı saxlayıb. O, Əhmədli metrosu yaxınlığında qadınlara hücum edərək çantalarını ələ keçirməkdə, içərisindəki pul və qiymətli əşyaları mənimsəməkdə iddiam olunur. İstintaqın gedişi zamanı Amil Paşayev şübhəli davranışları polis əməkdaşlarında onun başqa cinayətlərdə əlinin olduğuna dair əsaslı şübhələr oyadıb. Müəyyənləşdirilib ki, o bundan öncə az yaşlı qızlara qarşı seksual xarakterli zorakılıq hərəkətlərinə yol verib. Ayşə İsazadə, Bakı. Deməyə söz belə tapmırsan da oradan da. Son günlərin əsas sosial problemindən danışacaq indi. Nasaz vəziyyətdə olan və yaxud ümumiyyətlə olmayan ödəniş terminalları kartomatlardan. Xanım, yükləmək istəyirsiniz, işləmir, yoxsa necə? Bəli, yükləmək istəyirik, aparatlar işləmir, qalmışıq belə pis vəziyyətdə. İki gündür belədir. Mən yükləmək istəyirəm, yoxdur. Yaradıblar, qruplar, indi avtobuslara minə bilmirik. Heç bir yerdə yoxdur, haradan hara getməliyik ki, bunu yükləmək üçün. Görürsən, bəzi astanovka var ki, var orada rahat camaat, rahat yükləyə bilir. Eləsi var ki, yoxdur, hamısı bir-birini dağılacaq. Bunu verim sənə kart keçim, o deyə kartım da yoxdur. Paytaxtın Mircəlal, Şərifzadə küçələri, metronun Meymər Əcəmi və 20 yanvar stansiyalarının ətrafındakı dayanacaqlarda ödəmə terminallarının əksəriyyətinin işləməməsi sərnişinlərlə yanaşı sürücülər üçün də problem yaradır. Kartınızda balans yoxdur. Əsasla kaspiklərdə biz çox vaxt itiririk. Buna görə bu terminallardan hamı narazıdır.
astanovkaların yarısında. Elə bəzən 70%-ində. Gəlir, kart vurur, yox, kart vurur, yox. O köhnə aparatlar ki var, enli. Birinci, onlar gözəldir. Qoyan kimi naxadı yükləyir. Amma bu sonradan gələn qırmızılar ki var, bunlar çox incidir cəmadı. Terminallara cavabdeh olan şirkət nümayəndəsi isə deyir ki, əksər problemlər sərnişinlərin kartomatlardan düzgün istifadə etməməsindən yaranır. Bizim texniki bölüm əməkdaşları görürlər, harada aktivdir terminal, nəyi nasazdır, qəpi qəbul edicisi nasazdır mı, əskinaz qəbul edicisi nasazdır mı, monitoru mu işləmir, düymələr mi çalışmır, onları hamısı sistematik olaraq elektronlaşdırılmış şəkildə biz görürük. Və gördüyümüz zaman əlbəttə ki, həmin əraziyə, hər bir ərazinin öz texniki əməkdaşı var. Həmin əraziyə texniki bölümün əməkdaşı göndərilir və çətinlik aradan dərhal qaldırılır. Ülviyə Əfəndiyə və nasaz parkomatlarla rastlaşanları 0010 nömrəsinə müraciət etməyə çağırır. O ki, qaldı ödəmə terminallarının ümumiyyətlə olmamasına, daha doğrusu dayanacaqlardan yığışdırılmasına. Bununla bağlı ilk öncə Bakikarta müraciət etməlidir, Ulduz 43-43 nömrəsinə. Onlara müraciəti edir, onlar artıq rəsmi şəkildə bizə müraciət edirlər ki, həmin ünvanda tələb var, terminala quraşdırmaq lazımdır. Ondan sonra biz həmin yerə baxış keçiririk və xüsusi kriteriyalara uyursa həmin o məkan, biz həmin terminalı orada əlbəttə ki, böyük bir məmnuniyyətlə quraşdırırıq. Ümumiyyətlə isə paytaxtda 200-ə yaxın ödəmə terminalı var və bu sayın daha da artırılacağı planlaşdırılır. Samir Namiqoğlu, İlham Hikmətoğlu, Nurlan Vilayətoğlu, Bakı. ARB xəbər davam edir, çünki yeni xəbərlərimiz var. Ali təhsil məsələlərinə qəbul olunan minlərlə tələbə kirayə ev axtarışındadır. Paytaxt Bakı ilə yanaşı regionlarda da kirayə evlərin qiymətində bahalaşma var. Daha böyük çətinlik isə oğlan tələbələrin ev tapa bilməməsidir. Mövzunu əməkdaşımız Tehran Orucuoğlu Qubada araşdırıb. Bir tərəfdə universitet, digər tərəfdə isə kirayə evlər üçün nəzərdə tutulan elanlar. Artıq yeni tədris ilinin başlamasına sayılı günlər qalsa da oğlan tələbələri kirayə ev tapmaqda çətinliklə qarşılaşırlar. Çünki elanlarda yalnız evlər qızlar üçün nəzərdə tutulur. Mənim ailə üzvlərimdən biri tələbə adını qazandı. Rayonlardan gələn tələbələrimiz var, şəhərdən gələn tələbələrimiz var. Mənzil, ən ağırlı yeri mənzildir qalmaq üçün. Əksəriyyəti üstünlüyü verir qız tələbəni saxlamağa. Hal-hazırda gələn tələbə, oğlan tələbə olarsa, onun qalması hansı vəziyyətdə institut yerinə yetirəcək bu kimi faktları? Görürsən, institutun tərkibində yataqxana varmı oğlan tələbələri yerləşdirmək üçün? Ekspertlər də oğlan tələbələrin ev tapmasının çətin olduğunu təsdiqləyirlər. Bununla yanaşı kirayə evlərin qiymətində də artım müşahidə edilir. Bir neçə ay öncə 100 manata ev tapmaq mümkün idisə, indi ev axtarışında olanlar 50-60% daha çox ödəməlidir. Kirayə mənzil bazarında bugünkü vəziyyət biraz gələnlər çoxdur, tələbələr. Ona görə də evlərdə biraz qiymət qalxımı var. Orta hesabla 200-250 manat arasındadır. Oğlan tələbələr hamı bir yerdə olanda çox vaxt çətinliklər olur. Onlar biraz ev tapmaqda çətinlik çəkirlər. Kirayə mənzil bazarı ilə yanaşı ev alqı satqısında da bahalaşma müşahidə edilir. Satılan evlər də var, boş torpaqlar da var, çətinlik yoxdur. Qiymətlərdə fərq təbii ki var, azaldıqca yerlərin az olması, tələbat olduqca qiymətlər bahalaşır. Ekspertlər yeni dərsli başlandıqdan sonra kirayə mənzil bazarında ucuzlaşma ola biləcəyini bildirir. Tehran Orucuoğlu, Elmar Nəbiyev, Quba. Davam edək. Ölkədə ilk operativ və dayanıqlı təminat DOST mərkəzləri bu ilin sonuna dək açılacaq. 126 xidmətlə fəaliyyət göstərəcək bu mərkəzlərdə vətəndaşların müraciəti operativ formada ən geç 3 gün ərzində həll olunacaq. DOST mərkəzləri həm məşğulluq, həm təminat və sosial müdafiə, həm də əmək münasibətləri sahəsində vətəndaşlara bir pəncərə sistemi ilə operativ, sadələşdirilmiş şərtlərlə xidmət göstərəcək. Bura daxil olan vətəndaşın sosial proqramı fərdi olaraq araşdırılacaq. Xidmətlərin göstərilməsi sürəti də nəzarətdə saxlanılacaq. Bugün peşə təhsili üçün, peşə kurslarına yazılmaq üçün müxtəlif sənədlərin toplanmasına tələb olunur. O sənədlər toplandıqdan sonra yerli məşğulluq orqanları, müvafiq siyahı tuturlar, o siyahlar mərkəzi orqanlara təqdim olunur. Müvafiq qrup toplandıqdan sonra
kursların tarixləri müəyyən edilir və ümumilikdə prosesin özü 30 günədək çəkir. Amma dost mərkəzləri çərçivəsində müxtəlif xidmətləri vahid yerə inteqrasiya edərək biz bu müddətləri 1-3 günə indirə biləcəyik. Mərkəzlərə üz tutan şəxslərin çoxunun əlilliyi olan vətəndaşlar olacağı ehtimal olunur. Bu sahədə də əl çatan olmaq üçün dost mərkəzləri ölkəni tam əhatə edəcək. İlk mərkəz Bakıda olacaqdı. Bakıda olacaqdı, çünki ən böyük müraciət olunan belə deyək, rayonlar arasında ən böyük müraciətlər məhz Bakı rayonları çərçivəsində gəlir və eyni zamanda göstərdiyimiz xidmətlərin bütün spektrini əhatə eləmək üçün Bakı başlanğıc olaraq ən uğurlu model kimi seçmişik. Yeni mərkəzin fəaliyyətinə dəstək məqsədi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Asan Xidmət arasında qarşılıqlı əməkdaşlığa dair memorandum imzalanıb. Memorandumda sosial xidmət müəssisələrində yaşayan pensiyaçıların əmək bazarına qaytarılması üçün Yaşıl Könüllülər layihəsinin həyata keçirilməsi də öz əksini tapıb. Leyla Abbasova, Manaf Əzizli, Bakı. Azərbaycanla Çin arasında son illər ticarət dövriyyəsi rekord həddə çatıb. İki ölkə arasında çox sahələrdə əməkdaşlıq var və bu siyahı artır. Təkcə 2017-ci ildə Azərbaycanın Çin bazarına $450 milyon məbləğində məhsul çıxarılıb. İki ölkə arasında iqtisadi əlaqələrin inkişafı, eləcə də Azərbaycanın regionda iqtisadi gücünün artması Çinlə birgə üçüncü ölkələrdə müəssisələrin yaradılmasına imkan verir. Azərbaycanın 7 əsas ticarət tərəfdaşlarından olan Çindən il ərzində $800 milyon həcmində məhsul idxal edilir. Geyim, sənaye məhsulları bu siyahıda ilk sıradadır. İxracda isə şərab məhsulları, spirtli içkilər, meyvə şirələri üstünlük təşkil edir. İki ölkə arasında ticarət dövriyyəsinin həcmi ilbəili artaraq 2017-ci ildə $1,298 milyon təşkil edib. Bu əlaqələrin inkişaf etdirilməsində ixrac missiyalarının təşkili də böyük rol oynayır. Artıq sabah Çinin Urumçi şəhərində 4-cü ixrac missiyası həyata keçiriləcək. Bununla da yerli ixracatçılar öz məhsullarını Çin bazarına daha rahat şəkildə çıxarmaq imkanı qazanacaqlar. Odur ki, Çinin Urumçi şəhərində Azərbaycan şərab evinin açılışı nəzərdə tutulub. Digər şəhərlərdə də ticarət evlərinin, Azərbaycan ticarət evlərinin, Azərbaycan şərab evlərinin açılışı nəzərdə tutulub. Hazırda 20-dən çox Çin müəssisəsi Azərbaycanda neft, qaz, tikinti, aviasiya, logistika və digər sahələrdə sahibkarlıq fəaliyyəti həyata keçirir. Nəqliyyat, kommunikasiya, kənd təsərrüfatı, tikinti materialları istehsalı, maşın qayırma, yüngül sənaye və bu kimi mövcud əməkdaşlıq sahələri genişləndirilir. Azərbaycan Çin müəssisələri arasında yeni əməkdaşlıq sahələri ilə bağlı danışıqlar gedir və gözlənilir ki, müsbət nəticə versin. Ümid edirik ki, İpək yol layihəsindən sonra bir kəmər, bir yol layihəsi də iki ölkə arasındakı münasibətlərə öz töhfəsini verəcək. Çin hökuməti üçüncü ölkələrdə Azərbaycanla birgə müəssisə yaratmaqda maraqlıdır. Buna səbəb Azərbaycanın transit ölkə olaraq rolunun artmasıdır. Bu addım isə Azərbaycan üçün investisiya cəlbi baxımından əhəmiyyətlidir. Azərbaycan qeyri-neft sektorunda Çin sərmayəsinin cəlb edilməsində maraqlıdır və son dövrlər Çin Xarq Respublikasını təmsil edən şirkətlərin birgə məsələlərinin yardımlasında da məqsəd Çin sərmayəsinin cəlb etməkdən ibarətdir. Və nəticə etibarən bu Çindən daha çox sərmayənin investisiyanın cəlb edilməsi imkanı yaradır və nəticədə bu təbii ki, bu həm də yeni şeylərin yaradılması baxımından, məşğulun təmin edilməsi baxımından çox vacibdir. Əhalisinin sayını nəzərə almaqla Çinlə turizm əlaqələrinin inkişaf etdirilməsi, Azərbaycana axın edən turistlərin sayının artırılması prioritetdir. Ekspertlər deyir ki, qarşıdakı hədəflərdən biri də Azərbaycanda emal edilmiş sənaye məhsullarının Çinə ixracına başlamaqdır. Şəhla Cavanşırqızı, Fərid Əlizadə, Bakı. ARB xəbərə baxırsınız. Təbiət qoruğunun ərazisi əkin üçün istifadə olunur, nəticədə ceyranların həyatına təhlükə yaranır. Ekologiya və Təbii Sərvətlər Nazirliyi son günlər internet məkanında yayılan bu iddianı araşdırıb, cavabları indi təqdim eləyəcəyimiz sujetdə. Şəki, Qax və Zaqatala rayonlarından olan fermerlər xırdabuynuzlu heyvanlarının qışlamaları üçün uzun illərdir ki, Acınohur düzündəki 30 min hektar sahədən istifadə ediblər. Müqavilə əsasında bu ərazini icarəyə götürən onlarla fermer burada qoyunların qışlamaları və çobanların yaşaması üçün lazımi şərait yaradıblar. Son vaxtlar ərazidə taxıl əkininin aparılması isə bir mənalı qarşılanmayıb. Bu il may ayında bizə rayon icra hakimiyyət tərəfindən ünvanlanmış məktublar gəldi ki, sizdən hərənizdən 500 hektar sahə əkilir deyib. Bunlar bütün bu bizim ərazini qoluşqalayıblar, əkmək istəyirlər. İndi sabahki gündə, sentyabr ayının 15-də bizim malqara dağdan düşəndə deməli qoyun saxlayası bizim ərazimiz ucu qalmır.
Bizim müqaviləmiz var, bizim müqaviləmizi qeyri-şərtsiz bir tərəfli ləğv edirlər, bizim yerimizi əkirlər. Bizim 2500 qoy, mən şəxsən 2500 baş qoyunum var, 12 dənə də çobanım var, işçim var. Mən məcburam ki, o 2500 qoyunun 2000-ni satım. 500 qoyun qalarsa da, o 500 qoyunun dalınca da bura gəlib getmək bizə əl verməz. İlisu Dövlət Qoruğunun ərazisi olan Acınuhur düzündə onlarla nadir bitki növü var və bura həm də ceyranlar üçün də otlaq yeridir. Torpaqlar əkilsə, 20 ildən sonra bu ot örtüyü bərpa olunmayacaq. Burada da deməli, yasallıq yaranıb, qoruq yaranıb, ceyranlar bıraxılıbdır. Məsələ ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi artıq araşdırma aparıb. Nazirliyin açıqlamasında bildirilir ki, ərazi dövlət fondunun qış otlaq sahələridir və uzun illərdir icarə əsasında heyvandarlıqla məşğul olan ayrı-ayrı təsərrüfatlara verilir. Ərazinin 7500 hektarı isə əkinə yararlı hala salınması üçün müvafiq şirkətə ayrıldığı müəyyən edilib. İşlər aparılarkən ceyranların yaşam şəraitinə təsir göstərən amillərə ciddi riayət olunması şirkət rəsmlərinin diqqətinə çatdırılıb. Eyni zamanda şirkət Acınuhur gölünün cənub hissəsindəki 2000 hektara dək ərazidə tədqiqatların aparıldığı dövrdə bütün fəaliyyətlərin dayandırılacağını bildirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən o da bildirilib ki, ərazilərdə ceyranların yem bazasının azalması, sürüləri qoruyan itlərin ceyranlara birbaşa təhlükə yaratması səbəbindən gələcəkdə bu torpaq sahələrinin fermerlərə verilməsinin məhdudlaşdırılması tövsiyə olunub. Sevda Rəsulqızı, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, QAX. Təbii ki, sərvətlərimizi, dəyərlərimizi qorumalıyıq. Dəyərlər demişkən, 2500 illik tarixə malik Qəbələdə arxeoloji qazıntılar zamanı qədim şəhərə aid daha bir tapıntı aşkar edilib. Tapıntının orta əsrlərə aid olduğu ehtimal edilir. Qəbələdə arxeoloji qazıntılar zamanı qədim Qəbələyə aid daha bir tapıntı aşkar edilib. Tapıntının artısa orta əsrlərə aid olduğu ehtimal edilir. Qəbələnin Səlbir və Qala adlanan ərazilərində tədqiqatlar davam edir. Bölgəyə yerli arxeoloqlarla yanaşı Cənubi Koreyalı mütəxəssislər də cəlb olunub. Professor Qafar Cəbiyevin rəhbərlik etdiyi ekspedisiya bu ildə şəhərin Qala adlanan ərazisində tədqiqatları davam etdirib. Bünövrədə çaydaşından istifadə olunubdur. Bu da ondan irəli gəlir ki, qala ərazisi çayların yaxınlığında yerləşir. Üst tikililər isə əsasən bişmiş kərpiclərdən istifadə edilərək hörülmüşdür. Kiramit də aşkar olunubdur. Hansı ki, bu kiramit demək olar ki, antik dövrdə əsas dam örtüyü kimi istifadə olunubdur. Aşkar olmuş infrastruktur burada yaşamış əhalinin məişət və mədəniyyətinin xarici ölkələrlə mədəni əlaqələrinin tədqiqi baxımından olduqca mühüm əhəmiyyət kəsb edib. Bu yerə döşənmiş daşların üstündə isə bir zamanlar qədim Qəbələyə aid küçə olduğu hesab edilir. Hal-hazırda bu istiqamətdə işlər davam etdirilir. Yaxın zamanda döşənmiş daşların küçəyə yaxud başqa bir tikiliyə aid olduğu isə daha dəqiq bilinəcək. Qazıntılar zamanı tapılan küp və bu kimi oxşar əşyalar tədqiq edilərək muzeyə təhvil veriləcək. Tapıntıların aşkarlandığı ərazinin sahəsi 132 kvadrat metrdir. Nəzər salsaq ki, Qəbələ ərazisinə gələn turistlərin 90%-i Qəbələnin tarixi ilə maraqlanır və bu tarixi ərazilərdə olur. Bu tarixi ərazilərdə arxeoloji ekspedisiyanın davam etdirilməsi, Qəbələnin tarixinin öyrənməsi turistlərin il və il çoxalmasına gətirib çıxardır. Tədqiqatların başlıca məqsədi şəhərin son 2000 il ərzində formalaşmış yaşayış qatını müəyyən etməkdir. Anar Nağiyev, Məmməd Məmmədov, Raqib Cəfərov, Qəbələ. Musiqiçilər Rizvan Əliyev və Röya Miriyeva dünyanın müxtəlif ölkələrində Azərbaycan musiqisini təbliğ edirlər. Onlar dünyanın bir çox ölkəsinə səyahət ediblər. Orada memarlıq abidələri rəmzi olan yerlərin qarşısında Azərbaycan mahnılarını ifa edirlər. Bu dəfə cütlük İtaliya küçələrində milli mahnılarımızı səsləndiriblər. Gənclər Romada Kolizeyin qarşısında küçələrə su səpmişəm mahnısını ifa edirlər. Sizinlə pozitiv notlarda sağollaşırıq. Yenidən görüşmək ümidilə. Salamat qalın.